Bunu yandırma fişinde değil hemen açılı. Amca. Gördüğün bu maşına bir daha alaşır. Ayaz mealine peşkeş olsun. Ama öyle mesaj yakışı var çünkü. Yok, önce bu başka çıkış oluyor. Bu maşına yanmalı. Yani sizin neyin için bu kadar bezipsiz? Anasını da şimdi hala. Hakim kasnamesi izleyemezler. Yani bu kadar özbaşınalık olan mı ki yol polisi reisi hakimi kararını saymasın? Çok... Yani haksız sayırlar, özel bilirler, nice siyaretini. Yani bu maşın gördüğünüz gibi yanır. Başlayayım. Yanacaktır da. Bayramı Bəhtən Məmmədoğlu'na ait maşındır, şahsi maşındır. Özüm 1. Grup Qarabağalıyam. Bu maşınla ailəmi, dolancılığını təmin edirəm. 1992-ci ildə Ağdam-Ağda İskamətçidən döyüşlərdə iştirak etmişəm. Və ağır yaralanaraq bir ayağımı itirmişəm. 1. Grup Qarabağalıyam. Tehdid almışam, bu işlə baş borcum da var, ödəyə də bilmirəm. Artıq bezdiyim üçün İyun ayının 22-sində xırda avtoqaza olmuşdu. Və polis tərəfindən mənə 400 manat həcmində cərimə kəsilmişdi. Mən hakimi yanına getdim, xahiş etdim ki, mən 1. Grup Qarabağalıyam. Bu cəriməni hansısa bir yüngül bir halına əvəz edeyim. Hakim sağ olsun, hakim böyüyümüzdür. Çox sağ olsun, böyük hörmətim var. Mənim 22 iyunda olan maşın əməliyyatında avtoqazanı 8 noyabr 2016-cı ildə yüngül işlə əvəz elədi və protokol çıxardı, qətnamə çıxardı ki, və sənə yazılmış cərimə bu qətnamə əsasında silinəcəkdir və bunu polis şöbəsinin qayıya təqdim edə. Mən də getdim ora. Orada hakimin qətnaməsini müzakirə elədilər və bu cəriməni silmədilər. 8 ay polis şöbəsində qaldım. Ayaz Məmmədov mənə bu işdə köməklik göstərmədi. İndi artıq bezmişəm. Nə maşını sürə bilirəm, nə sata bilirəm, nə maşını istifadə edə bilirəm. Özümdə qalmışam pis vəziyyətdə. Hal-hazırda 4 evladım var. Onları zorla dolandırıram. Və bu maşınla ailəmin çörəyini çıxardım. Artıq bezdim. Hakim qətnaməsinə, rayon qayın şöbənin rəis tərəfindən hörmətsizlik etdiyinə görə. Nə deyir ki, yəni, rəis nə deyir ki? Rəis deyir ki, hakim səhv qərar qəbul edir. Hakim heç vaxtı səhv qərar qəbul etmir və hakimin qətnaməsi müzakirə olunmur. Bu cərimə bu maşına silinməlidir. Ancaq rayon polis şöbəsinin belə qayın rəisi Ayaz Məmmədov hakimin elədiyinə etiraz elədi. Əlil kimi, 1. Grup Qarabağalı kimi bezdim, Azərbaycan vətəndaşı kimi bezdim və bu işə son qoyuram. Amma yandırmasaq əlbəttə ki, yaxşı olar. Əgər bu işə 10 gün müddətində baxılmazsa, 10 gündən sonra burada özümə qəsd edəcəm. Özümü bu danışdığım yerdə qəsd edəcəm və mən bu maşına son qoyuram. Gracias.